İlham Əliyevin əməyinin nəticəsi olaraq inkişaf edən Azərbaycan iqtisadiyyatı 2-ci Qarabağ müharibəsində qalib gəlməyə imkan verdi. Bunu Riala müsahibəsində Rusiyanın Milli Müdafiə Jurnalının baş redaktoru, hərbi ekspert Igor Karotchenko dedi. Ekspert qeyd etdi ki, bununla da İlham Əliyev Azərbaycan tarixi ilə yanaşı dünya tarixində də öz yerini tutdu. Те успехи азербайджанской экономики, которые позволили выиграть войну, müharibədə qalib gəlməyə imkan verən Azərbaycan iqtisadiyyatının uğurları bir çox məqamlarda əlbəttə ki, dahi atasının ən yaxşı xüsusiyyətlərini mənimsəyən İlham Əliyevin əməyinin nəticəsidir. Sözsüz ki, həm Heydər Əliyev, həm də İlham Əliyev Azərbaycan tarixi ilə yanaşı dünya tarixində də yer alacaqlar. Sözləri bütöv, məsuliyyətli və dürüst siyasətçi kimi Azərbaycan öz dövlətçiliyini, ərazi bütövlüyünü bərpa etdi. Bu, dünyada sabitliyə xidmət edir. Bu, Cənubi Qafqazda olan situasiyalara və təhlükəsizliyə xidmət edir, həm də Rusiyanın maraqlarına xidmət edir. Çünki bizim üçün Dağlıq Qarabağ ətrafında uzun illər davam edən qanlı münaqişənin bitməsi Rusiyanın cənub sərhədlərində sabitlik deməkdir. Многолетнего кровавого конфликта вокруг Нагорного Карабаха – это стабильность вокруг наших южных границ. Milli Müdafiə Jurnalının baş redaktoru, müasir siyasətdə İlham Əliyev və Vladimir Putin arasında şəxsi münasibətlərə diqqət çəkərək qeyd etdi ki, iki lider arasında müsbət münasibətlər iki ölkənin əlaqələrinin də inkişafına öz töhfəsini verir. Для современной международной политики фактор личной дружбы. Müasir beynəlxalq siyasət üçün iki liderin şəxsi dostluğu, şəxsən bir-birinə etibar etməsi faktı çox əhəmiyyətli rol oynayır. Bugün Rusiya və Azərbaycan prezidentləri arasında şəxsi gözəl münasibətlər var və bu münasibətlər sayəsində iki ölkə arasında əlaqələr uğurla inkişaf edir. Yəni ki, keçmiş Sovet məkanında digər ölkələrlə müqayisədə Rusiyanın ən problemsiz münasibəti məhz Azərbaycanladır. Bu, onunla əlaqədərdir ki, Azərbaycan heç nə istəmir. Azərbaycan təmənnasız dostluq edir. Bu ölkə həm beynəlxalq aləmdə, həm də Rusiyada hörmət sahibidir. İqor Karotchenko Azərbaycanın bölgədəki rolunu, Azərbaycan ordusunun regionun ən güclü ordularından biri olmasını da xüsusi vurğuladı.